Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ve men tebi'ahum bi ihsanin ila yevmiddin. Amma ba'd. İmam Gazali'nin rahimahullahu teala Eyyuhel Veled Risalesini okumaya devam edirik. Ve müellifin şagirdine terk edilmesi gereken üçüncü şeyi beyan ederek buyurur ki ve salisu mimma teda terk olunmalı üçüncü şey ella tuhalital umara ve selatin ve la terahum emirler yani rehberler başçılar ve sultanlara karışmaması ve onları görmemesidir. لِأَنَّ رُؤْيَتَهُمْ وَمُجَالَسَتَهُمْ وَمُخَالَطَتَهُمْ اَفَةٌ عَظِيمَةٌ Çünkü onları görmek, onlarla oturup durmak ve onlara karışmakta büyük bir bela var. وَلَوْ بُتُلِيْتَ بِهَا دَعَنْكَ مَدْحَهُمْ وَسَنَاءَهُمْ Eğer sen öyle bir şeyle mübtela olsan, bu zaman onları medh etmeyi ve onları teriflemeyi bırak. لِأَنَّ اللّٰهَ تَعَالَى يَغْضَبُ اِذَا مُدِحَ الْفَاسِقُ وَالظَّالِمُ Çünkü fasik ve zalim terifleneceği zaman uca Allah gazablanır. وَمَنْ دَعَى لِطُولِ بَقَائِهِمْ فَقَدْ أَحَبَّ أَنْ يُعْصَ اللّٰهُ فِي أَرْضِهِ Buyurur ki, kim onun ömrünün uzanması için dua ederse, yer üzünde uca Allah'a asili edilmesini beğenmiş olar. Ve müellif rahimahullahu teala burada emirlerin ve hemsin sultanların, rehberlerin, başçıların kapılarına gidip onlarla oturup durmağı qadağan edir. Yani el məhlinə bu cür hərəkətleri qadağan edir. Ve hemsinin zalimlara, yani zalim başçılara, fasiklere müəyyən dualar etməyin məzəmmət olunan əməllərdən olduğunu beyan edir. Ve müəllif kitablarının birinde buyurur ki, bir başçının, rehberin, yoxsulun kapısının yanında görünəcəyi zaman xoş o əmirə və xoş o kasıb adamadır. Ancaq bir kasıbın, əmirin, yəni başçının qapısı ağzında olduğunu görsən, vay olsun o kasıba və həmçinin vay olsun o əmirə. Və rəvayət olunur ki, sultanlardan biri İmam Ghazalinin rahimahullahu teala yanına bir adam göndərir və İmam Ghazalinin onun huzuruna gəlib bir möizə etməsini və ona nəsiyyət etməsini istəyir. İmam Ghazali isə ona bir məktub yazıb bildirir ki, sənə nəsiyyət edən kimsə səninlə yoldaşlıq etməz. Səninlə yoldaşlıq edən isə heç şübhəsiz ki, sənə nəsiyyət etməz. Yəni, əmirlərin huzurunda olan, onlarla oturub duran insanlar heç şübhəsiz ki, onlara nəsiyyətdə bulunmazlar. Və yalnız onları razı salacaq sözlər danışarlar. Əl-Cəmiyyus-Sağir kitabında Əbu Hüreyranın radiyallahu anhu rəvayət etdiyi bir hədistə Allah Resulunun sallallahu aleyhi ve sellem böyle dediği nəql olunur. İzâ râeytel âlime yuhâlitu sultan muhâlataten kəsîrâ fe'lem ennehu lis. Bir alimin sultanla kaynayıp karıştığını göreceğin zaman bil ki o oğrudur. Ve bazı salih insanlardan bu cür sözleri nəql olunur. Zalimleri sevmekten ve onları dost tutmaqdan, onlarla oturup durmaqdan həzər elə. Onlarla oturup duracağın zaman son dərəcə ehtiyatlı ol. Çünki onların əsas məqsədləri sənin vasitənlə dünyalarını düzəltməkdir və sənin onların nəfsi istəklərinə müvafiq gəlməyinə çalışmaqdır. Və habilə müəllif buyurur ki, bir adam başçının ömrünün uzanması üçün dua edərsə, yer üzündə uca Allaha asili edilməsini bəyənmiş olar. Və əslində dua ediləcəyi zaman Allahdan onun halını islah etməsini istəməlidir. Onun için ədalət, zülümdən kənar olmasını istəməlidir və onun için doğru yol və müvəffəqiyyət diləməlidir. Ancaq onun ömrünün uzanmasını istəmək və onun o zülmü üzərə qalmasını diləmək zaten zülmün aradan qalxmasını istəməmək anlamına gəlir. Və bu səbəbdən müəllif buyurur ki, üçüncü qadağan edilmiş və yaxud da ki, üçüncü tərk edilməli olan şey el məhlinin sultanlar, əmirlər, başçılarla oturub durmağı tərk etməkdir. Onların saraylarına getməməkdir. Və dördüncü qadağan edilən və yaxud da ki, tərk edilməli olan şey haqqında buyurur ki, Ən lə təqbələ şeyən min ətail umarai və hədəyəhum və in əlimtə ənəhə minəl hələl Əmirlərin,
yəni başçıların verdikləri ətalar və hədiyələrdən heç bir şey qəbul etməməyindir. Hətta onun halal olduğunu bilsən belə qəbul etmə. لِأَنَّ الطَّمَعَ مِنْهُمْ يُفْسِدُ الدِّينَ Çünki onlardan gələn şeylərə tamah salmaq dini fəsada uğradır. لِأَنَّهُ يَتَوَلَّدُ مِنْهُ الْمُدَاهَنَةُ وَمُرَاعَاتُ جَانِبِهِمْ وَالْمُوَافَقَةُ فِي ظُلْمِهِمْ وَهَذَا كُلُّهُ فَسَادٌ فِي الدِّينِ Çünki bu əməlin nəticəsində onlara yaltaqlıq xisləti əmələ gəlir və onların mənafeyi önə çəkilir və insan onların zülmünə müvafiq olur. Bütün bu şeylər dində olan fəsaddır. Və uca Allah insanın fitrətində elə bir xüsusiyyət yerləşdirmişdir. Yəni, kim ona yaxşılıq edərsə, insanın ona qarşı rəğbəti oyanacaq. Və bu da nəticədə zalimların və fasiqlərin zülmünə göz yummasına gətirib çıxaracaq. Və alimin əmr bil mərufu və nəhi ənil münkəri tərk etməsi ilə sonuzlanacaq. Uca Allah isə zalimlara meyl etməyi qadağan edir. Buyurur ki, وَلَا تَرْكَنُوا اِلَى الَّذ۪ينَ ظَلَمُوا فَتَمَسَّكُمُ النَّارِ Zalimlara meyl etməyin, yoxsa sizə də od toxunar. Buyurur ki, وَاَقَلُّ مَضَرَّتِهِ اَنَّكَ اِذَا قَبِلْتَ عَطَايَاهُمْ وَاَنْتَفَعْتَ مِنْ دُنْيَاهُمْ اَحْبَبْتَهُمْ Ən az olan zərər isə sən onların hədiyələrini qəbul edəcəyin və onların dünyasından faydalanacağın zaman onları sevəcəksən. وَمَنْ أَحَبَّ أَحَدًا يُحِبُّ طُولَ عُمْرِهِ وَبَقَاءَهُ بِالضَّرُورَةِ Və kim bir adamı sevərsə, zəruri olaraq onun uzun ömür yaşamasını və bu həyatda qalmasını arzulayacaq. وَفِي مَحَبَّةِ بَقَاءِ الظَّالِمِ اِرَادَةُ الظُّلْمِ عَلَى عِبَادِ اللَّهِ تَعَالَى وَاِرَادَةُ خَرَابِ الْعَالَمِ Buyurur ki, zalimin həyatda qalmasını arzulamaqda isə uca Allahın qullarına zülm olunmasını və aləmin xarabaya çevrilməsini istəmək vardır. Yəni, zalimin həyatda qalmasını arzulamaq, uca Allahın qullarına zülm olunmasını diləməkdir. Çünki zalim qalacağı zaman zülm də həmçinin qalacaq. Və bu səbəbdən insan zalimdən ötürü yalnız onun islah olmasını, onun haqqa və hidayətə müvəffəq olmasını diləyə bilər. Lakin sadəcə onun ömrünün uzanmasını diləmək, onun üçün buna bənzər dualar etmək, əslində Allahın qullarına zülmün davam etməsini diləmək anlamına gəlir. فَأَيُّ شَيْءٍ يَكُونُ أَضَرَّ مِنْ هَذَا لِلْدِّينِ وَالْعَاقِبَةِ Din və aqibət, yəni sonuç üçün bundan daha zərərli nə ola bilər? Və sonra müəllif rahimahullah buyurur ki, وَإِيَّاكَ اِيَّاكَ أَنْ تُخْدَعَ بِاسْتِهْوَاءِ الشَّيْطَانِ Şeytanın şirnikdirdiyi şəhvətlərə aldanmaqdan son dərəcə ehtiyatlı ol, bundan həzər elə. وَقَوْلِ بَعْضِ النَّاسِ لَكَ بِأَنَّ الْأَفْضَلَ وَالْأَوْلَى أَنْ تَأْخُذَ الدِّينَارَ وَالدِّرْهَمَ مِنْهُمْ Ha, belə bəzi insanların sözlərinə aldanıb, dinar və dirhəmi götürməyinin sənin üçün daha yaxşı və məqsədə uyğun olduğunu düşünməkdən də həzər elə. فَإِنَّهُمْ يُنْفِقُونَ فِي الْفِسْقِ وَالْمَعْصِيَةِ وَإِنْفَاقُكَ عَلَى ضُعَفَاءِ النَّاسِ خَيْرٌ مِنْ إِنْفَاقِهِمْ Onlar deyərlər, yəni bəzi insanlar deyərlər ki, sən bu paranı, bu pulu götürər və onu yoxsullar və kasıblar arasında paylayarsan. Onlar isə fisk və günah işlərdə pullarını xərcləyirlər. Sən isə ehtiyaclı insanlara pulları xərcləyəcəksən və sənin bu əməlin onların etdiklərindən daha xeyirli olacaq. Və buyurur ki, فَإِنَّ الْلَعِينَ قَدْ قَطَعَ أَعْنَاقَ كَثِيرٍ مِنَ النَّاسِ بِهَذِهِ الْوَسْوَسَ Lənətə gəlmiş şeytan bu vəsvəsə vasitəsilə bir çox insanları həlakə uğratmışdı. Bəzən şeytan insanı xoş niyyət adı ilə saptırmağa çalışır və özünü ona can yandıran bir dost kimi göstərməyə isə göstərir. Və şeytan insana pıçıldayıb deyir ki, bu başçılar, bu rəhbərlər haram şeylər üçün və əyləncə, boş-boş şeylər üçün öz pul parasını xərcləyirlər və mal da israf olub gedir. Sən onlardan hədiyələr və pulları götürəcəyin zaman bunu kasıblara paylamaq üçün, xeyirli işlər görmək üçün edəcəksən. Yetər ki, o pulu götür, o hədiyəni götür. Və nəhayət, o sultanlardan pulu götürdükdə bu hədiyələr və mal-mülk onların qəlblərini sərtləşdirir. Onların qəlbindən ibadətin ləzzətini aparır və həmin insanlar xeyirli işlər etməyə, sədaqə verməyə müvəffəq olmurlar. Müəllif rahiməhullah buyurur ki, وَآفَتُهُ فَاشٍ كَثِيرٍ قَدْ ذَكَرْنَاهُ فِي إِحْيَاءِ عُلُومِ الدِّينِ فَطْلُبْهُ ثَمَّهُ Onun bəlaları yayğın və çoxdur, yəni bu
qeyd olunan şeylərin, bəlaları həddindən artıq yayğın və çoxdur. Artıq bunu İhya Ulumuddin kitabında qeyd etmişik, ora müraciət elə. Yəni, müəllif qeyd etmək istəyir ki, danışılan mövzu çox geniş mövzudur və onu təfərrüatı ilə öyrənmək istəyən daha geniş kitablara nəzər salmalıdır. Və müəllif insana tərk etməsi gələkli olan 4 şeyi qeyd edir və daha sonra əməl etməli olduğu 4 şeyi də qeyd edəcək. Allah Cəllə və Alə bizi eşidib fayda götürən qullarından etsin. وآخر دعوانا أن الحمد لله رب العالمين.